Bu dəfə bəxtin gətirdi. Yenə soruşuram. De görüm, əmri kimdən alırdın? Heç kimdən. Yalan dedim. Heç kimdən əmri almamışam. Hamısını özüm planlaşdırmışam. Yaxşı. Onda axırıncı arzuvudur. Deyəsən, bunda da axırıncı gündə qalır. Ülkər, artıq vaxt yoxdur gözləməyə. Uşaq ölür. Xəyalən yerin bilirsənsə deyinə. Mən indi xəbər eləyərəm. Harada olsa tez gələr. Niyə ki? Boş yerə gözləməyək. Haradadırsa biz özümüz gəlib götürərik. Ülkər, səndən axırıncı dəfə soruşuram. Haradadır xəyalə? Məndən bunu istəmə. Sən necə sevdiyimi bilirsən, hə? Mən səndən quru sözləri eşitməkdən bezmişəm. Biraz səbirli ol. Səbir eləmək istəmirəm. Hər şey yaxşı olacaq. Heç nə yaxşı olmayacaq. Anamı razı salacaq. Murad, ya sevgimizi seçib xoşbəxt oluruq, ya da anamı seçib ayrılırıq. Yalvarıram, bağışla. Qorxursan? Qurban ol, bağışla. Heç olmasa öləndə kişim öldü, hə? Söz verin, bundan sonra sən ailənlə işim olmayacaq. Ailəmin adını Salih Məli. Sən qarışma! Sən bu qədər alçalmısan ki, imkan vermirsən burun bunu. Sən mənim qoyub getdiyim günü alçalmışam. Çəkil yolumuzdan. Nəsə oldu? Hə? Deyirdin, bu xarabadan canını qutarmaq istəyirsən. Niyə qoymursan bu iti vurum, hə? İkimizin də qisasını alım. Məni fikirləşən olsaydın, o xarabada qoyub getməzdin. Həm də öz həyatımı fikirləşəcək işdə. Gedəcəyimiz yerimiz var. Qoyub gedək. Birdən ölsə, qayıtmasa, mən neyniyərəm onsuz, hə? Ağlınıza belə gətirməyin. İllərdə onun yolunu gözləyirəm. Bundan sonra itirə bilmərəm onu. Siz də saxlaya bilmədiniz onu. Təhlükəli olduğunu bilə-bilə yenə də getdi. Mən Sadiqi yaxşı tanıyıram. Bir şeyi beyninə qoydusa, mütləq onu eləyəcək. Sənə nə olur? Sən niyə pissən? Alo.
elə bilirsən, doğrudan da günahsızsın. Demək ki, satılmışsın. Mən beləyəm. Necə görürsənsə oyam. Bəs deyirdin, məcburiyyətdən buradasın, hə? Məcburiyyət işinə yoxdur. Sən mənim yalanıma inanmaq istədin. Və inandın. Səhv məndə yox. Sən də. Sizin bu halınızı gördüm, öz keçmişim yadıma düşdü. Sən də sevgilin onu, ha? Ondan ayrılmışsan. Yoxsa üzün yanıb deyə atıb sənə, hə? O məni heç vaxt buna görə atmazdı. Yox, yəni mən o mənada demədim. Yəni ayrılmağınıza səbəb nə olub ki? Bu dünyada neyi çox istəyirsənsə, o sənin imtihanın olur. Mən də bu imtihandan keçmədim. Yarı yolda bıraxdım onu. Bir dəqiqə, başa düşmədim, sən onu atmışsan? İnsanın həyatında elə bir an olur ki, onu təkcə sən və paylaşdığın adam bilir. Başqasının bilməyinə ehtiyac yoxdur. Vəzirin əlindədir. Ömrünə də az qalıb. Sənin də vaxtın çatacaq. Bundan sonra növbə sənindir. Telefonu vəzirə ver. Rahat ölə bilərsən, vəzir. Səndən çox razı qaldım. Amma o qəbristanlıqdan onların heç biri sağ çıxmayacaq. Qızım, yaxşı baxın. Xəyalə Zəkizadə. O həmişə bu klinikada müalicə alır. Bizdə bu adam yoxdur. Necə yəni yoxdur? Bir də bax, ola bilməz. Sizə nəyə görə yalan deməliyəm ki, bizdə klinikada heç vaxt bu adam qeydiyyatda keçməyib. Bəs bu qız hardadır? Sakitləş, bax, yaxşı. Nə oyun çıxardır bu qız, hə? Tapılacaq da. Onun üçün hakim salarlar. Tərpənmə. Maşın partlayanda snayperlə mən vurdum. Ananın da düz ürəyindən mən vurmuşam. Hey.
onunla indi. Nereden tanıştın onu? Hayatımı hılas eledin. Seni böyle bilmezdim. Ya, güzel kızsın. Bu uşaq harada kaldı ye? Telefonuna da zəng çatmır. Bəlkə polisə zəng eləyək. Belə gözləməklə olmaz. Hələ yox, tələsməyin. İşinizin bilmir, görək nə olur. Bəs Həsrət hara yola çıxır, hə? O evdə tapılan günə olur ki, Allah bilir harada veyillənir. Əsas Sadiq müəllim deyil. Həsrət öz başını harada gəlsə gillədə bilər. Narahat olmağa deyilməz. Bax o qəbrə. Həyatımı aldın mənə. Mən də sənin həyatımı alacam. Sözü tutdum. Ananın həyatın qatillərini öldürdün. Damin. Ölən adamımızı götürün, bastırın. Oldu. Hələ tam sağalmış sayılmırsınız. Özünüzü qoruyun. Yazdığım dərmanları da vaxtında qəbul eləyin. Buyurun. Mən də gedim qalan sənət işlərini həll eləyim. Sən də bura bax. Özünü bundan sonra da ağınla var. Bilirsən ki, sənin ipin ucu həmişə mənim əlimdədir. Yoxsa Rəşada o boşanmaq məsələsində deyərəm. Bura bax. Rəşada görə ölməyi istəmədim, dedim yazıq günahkar olar. Eləmə ki, bu dəqiqə öz əllərimlə sən boğub öldürmə, eşitdin? Heç of da deməyim. Mənim beynimi xarab eləmə. Bilirsən ki, mənim bir də sözüm bəsdir ki, Rəşadı bu dəqiqə içəri bastırırım. Sakin ol. Özüm istədim burada görüşək ki, rahat danışa bilək. Ana bala bir yaxşı dərdləşək səylə. Niyə beləsən, Murad? Neçə gündür nə olub sənə? Səbəbini məndən yaxşı bilirsən, ana. Əl çək bu işdən, Murad. Axı, mən sənin xoşbəxtliyi istəyirəm. Mən nə edirəmsə sənin üçün eləyirəm, Murad. Mən yaxşı bilirəm ki, Rafiq kimi adamın qızı səni heç vaxt xoşbəxt eləyə bilməyəcək.
bugün hayata da, anamı da öldüren cezasını verdim. Bizden niye haber vermemişsiniz? Tek gitmeyi çok tehlikeliydi. Bu işe hiç kesi karıştırmak istemedim. Sadık. Biraz ehtiyatlı ol. Şimdi bugün bəxtin getirip, hiç ne olmayıp. Ama gelen defa olabilir, bəxtiniz getirmesin. Böyle bir iş oldu, bize edelim. Biz de kömeliyiz size. Hele bu arasıdır. Onların kökünü keseceğim. Burada nəsə iş. Sən bu qədər oyun oynaya bilməzsən. Kızım, niyə bizə yalan dedin? Xəyal orada yox mu? Mən yalan deməmişəm. Nəyi bilirdim, sonu dedim. Sən bizi gec yerinə qoymusan? Haradadır xəyalə? Haradadır xəyalə? Yaxşı, sakin. Mən niyə onun haqqında fikirləşirəm? Qızım burada itib, mən yenə onu axtarıram. Görəsən düz eləyirəm? Bəlkə də düz eləmirəm. Qızımın rəfiqəsi. Mən gör nələr fikirləşirəm. Bəlkə mən düz eləmirəm, sənə bu qədər bağlanıram. Rafi. Oğul, gəmlərin batır. Axır vaxtla belə öz-özümə danışmağa başlamışsan. Ey, ay dayı. Özün görürsən də başıma gələnləri. Heç bir gəmi dözməz mənim bu yaşadıqlarıma. Bilirsən, sənsiz yaşamaq necə çətindir. Hər şey gözündə mənasızlaşır. Hərdən elə yorulmaq istəyirəm ki, qoy hər şey yadımdan çıxsın. Ya da yatasın. Elə yatasan ki, bir də heç vaxt oyanmıyorsan.
Pulitzer. Bir de görsen ne kadar su içirem. Suluğum kesmir. İçim yanır öyle bir. Danışanda dilim. Danışmayanda da yüreğim yanır. Sizi öldürenlerden bir bir intikamımı alacağım. Sonuç ki siz öldürenin cezasını verdim. Siz gidin, ben gelirim. Damla! Damla, ben. Bir şey var, sonra danışalım. Damla, bağışla beni. Sana vakt düz değilmişsin. Ben sana inanmamıştım. Ben çok pisəməyim. Ölürəm. Sən belə eləməklə məni bədbəxt edirsən. Sən indi belə fikirləşirsən Murad. Amma mənə inan, bax, vaxt olacaq ki mənə çox sağ ol deyəcəksən. Mənə çox sağ ol deyəcəksən ki səni o cür adamın qızından uzaq tutdum. Ana, mən onsuz gələcək fikirləşə bilmirəm. Ailəmdən də keçə bilmirəm. Sən məni seçim qarşısında qoydun. Mən anamı seçsəm Nəzrindən olurum. Nəzrini seçsəm anamdan. Hər ikisi mənim üçün əzizdir, başa düşürsən. Sen benim yerimde olsan ne inersen ha? Gör beni ne hallara koydun. Bizim hayatımız uzunluğu bilinmeyen yollara benziyor. Kimin için kısa olur o yol, kimin için uzun. Evleri var ki bu yolda hiçbir maniye yoktu. Nasıl tafır? Ne yolda tamir, ne kaç getdi. Ama elleri var ki, addım batım kırmızı yanır. Diyanırsan, fəfsəran çatmır. İstiyorsan keçəsən, qazıya düşürsən. Ondan sonra yavaş yavaş örgənirsən kırmızıda diyanmağı. Veya da gelirsen, görürsen yolda tamirdir. Məcbur olsan, yolu dəyişəsən. Amma fərqi yoxdur. Belə də getsən, belə də getsən, axıda yebeğin yeri çıxırsan. Əgər qismətində bir şey varsa, onu yaşayacaqsansa, mütləq yaşayacaqsın. Hansı yolda olursan. Amma sən görürəm ki, yaşadıqların məşğul eləmir özünə. Bir nəfər var, girib başıma o səni məşğul eləyir, amarlı başdır. Ey ay dayı, bu yaşda mənə yaraşmaz elə şeylər. O yaşa baxmış ki, o gəldi, girdi bura, qutardı, getdi. Yox, qızım yaşındadır mənim. Mən hara, o hara. Nə olar qızın yaşında olandı? Görmür, hə? Xoşun gəldi onunla. Xoşun gəldi nə deyə? Əməli başlı məzun olmuşsan, sevirsən onu.
başıma hava gelmeye başlamış. Kızım, bize düzün deyinen. Abi! Yaxşı! Dedim axı, ne bilirdim sonra dedim size. Yaxşı, hayali onda her gün hara gidip gelirdi. Ben de öyle bilirdim o klinikaya gelir. Demek onda başka yere gelir. Hamımız aldadıb. Vəzirin və iki nəfərin meydi tapılıb. Qəbirsanlıqdan. Vəzirin adamlarını tutmuşuq. Bilirəm, Cəmal rəis. Əlbəttə bilməlisən. Çünki sən də orada olmasan. Sən orada tək olmamısan. Sadiq də, Həsrət də orada olublar. Mən məzuniyyətimi yarımçıq qoyub bu işə görə qayıtmışam. Ortada ağır cinayət var, 3 nəfər ölüb. Vəziri kim öldürüb? Belə danışma Murad. Axı yaxşı bilirsən ki, bu dünyada hamıdan çox mən sənin xoşbəxtliyini istəyirəm. Nəzirin məni şərt qarşısında qoydu. Mən də sənin şərt qarşısında qoyuram. Necə ki, sən bunu eləməyə bizə məcbur elədin. Nə şərt? Ya Nəzirinlə mənim bir yerdə olmağıma razılıq verəcəksən. Ya da mən bir dəfəli çıxıb gedirəm. Sən bir qızdan ötürü anava atırsan... Sən bunu eləməyə məcbur elədin. Allah and olsun gedəcəm. Bir dəfəli çıxıb gedəcəm. Dayan Murad. Gedmə. Mən razıyam. Razıyam. Evlənin Nəsirinlə. Kim o? Hello. Hello.